Nə qədər ondan bundan, nə bilim, efir sözü də deyil deməyim də. Amma ki uşaq dünyaya gətirib onu təqdim eləyən, dədəsi bilinmir kimdir və yaxud da ki bilməm bir müğənni sevgilisinin qolunu paylaşır, biri burnunu paylaşır, biri qulağını paylaşır. Ondan sonra paylaşmayın da, heç olmasa belə həyat tərzi keçirdiyinizi insanlara da göstərməyin. Madam ki şəxs yanınızdadır, bütövlüyü ilə paylaşın da, hamı da bilsin ki sizin həyatınızda olan kimdir. Düz indi daha çox həcələrlə dəbdədir bizim müğənnilərdə. İndi həci də heç getdiyi yolu bilmir, hansı yolu gedir. Yəni həci, valla siz də mənə bağışlayın, belə əndamı çöldə olan bir müğənnini necə həyatında saxlayır? Bu necə həcidir? Lütlərin həcisidir, yoxsa kimlərin həcisidir? Belə çox maraqlıdır. Bəs deyirik ki, Məkkə ziyarətgah, ora gedənlər, gələnlər, nə bilim, ora açıq gedənlər də gedir, bağlanır, deyir ki, məsələn, Məkkəni ziyarət eləmişəm, artıq örtülü olacağam. Bir Azərbaycan xanımı, bir müsəlman xanım açıq gəzməlidir. Amma bizim həcilər nə qədər lüt müğənnilər var, onları üzr istəyirəm sözümə görə, amma ki bu saxlayır sözü. Dəbdədir də bizdə filan kəs filan kəsi saxlayır. Elə bil valla bunlar nə bilim maldılar, qaradılar, bunların otlarını verirsən, yemlərini qoyursan qabağa. O deyir, neçə baş mal heyvanım var? Deyir ki, bir 50 baş saxlayıram da hələ ki varımdırsa. Bunun kimi bir şeydir. Yəni bu